Sonra deyirsən ki, Chevrolet Malibu heç nə yoxdur. Sən nə vaxt Avtostor 330 zəng elədin, sənə belə bir böyüklükdə seti təqdim eləmədi. Stopundan tutmuş difuzoruna kimi hər şey var. İndi bir-bir göstərəcəm hamısını. Bu da Malibu'nun içi qara lupalı farası. Deyirsən, rul əlimə yapışır, fərqli görünüş istəyirəm. Bax bu modelləri sizə göstərirəm. İki fərqli dizayndadır. Orijinal nappa dərinəndir. Bütün funksiyaları da işdə vəziyyətdə. Üç cür yeni dizaynda olan stopları. Birinci gördüyünüz Camaro City 4K animasyon model, ikinci gördüyünüz Q7 model, üçüncü gördüyünüz isə Audi model. Bu stopların rəngi getməyəndə zəmanətli mallardır. Malibu gözəllik qatacaq yan jabraları və yan yarasa güzgü qapaqları. Hündür PSM spoileri, ondan sonra papesin üstünə gedən roof spoileri, bagaj üstü yarasa spoileri və elə adam da deyir ki, mən yarasa istəmirəm. Bu da onun sadə spoileri. Qardaşların çoxu Malibuya zavod difüzer istəyirdi. Bax onu gətirmişik. Arxa plasması sökülür. Görürsüz nə boydadır. Birbaşa yerinə keçir. Bu modellərin üstündə gələn atrajatelin işıqsızdır, amma istəsəz işıqlı atrajateli də var. Onu da əlavə alıb quraşdıra bilərsiniz.